Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya məktəblərində dərs zamanı mobil telefonlardan istifadə qadağan edilib. AMİA az xəbər verir ki, bu barədə Rusiyanın Maarif Naziri Sergey Kravtsov bildirib. Onun sözlərinə görə bu ildən şagirdlərin dərsdə mobil telefonlardan istifadəsi qadağandı. Nazir telefon qadağasını şagirdlərin dərsdən yaymaması və sağlamlıqlarının mühafizəsi ilə əlaqələndirib. Kravtsov vurğulayıb ki, valideynlər övladları ilə tənəffüs vaxtı əlaqə saxlaya bilərlər.